Əzizləri, bu gün sizə Masazlıqdan körpüdən yuxarı doğru 250 metr, Heydər Əliyev Bloku-na yaxın YMİ 50.2-də inşa olunan 2 mərtəbə, 4 otağlı həyət evi ilə tanış edirik. Mərkəzi magistral yoldan evə 20 metr, 25 metr məsafədə yerləşir. Evimiz. Bu qonaq otağı idi. Qonaq otağı ilə tanış edirəm. Geniş bir otaq var. Evimizin həyəti var. Sahə tap qovşağıdır. 1-ci mərtəbədə tam təmirli. Geniş mətbəxdir. hamsə məmnədir. Komisiya sistemi çəkilib, dolab yığılıb, burada görsənir. Täkənin altında bu da peləkandır ikinci mərtəbəyə. Çıxıd ikinci mərtəbəyə ilə sizi tanış edəcəm ikinci mərtəbə ilə. Demək, bu dəhlizdir. Dəhlizdən sola bir yataq otağıdır tam əmlidir. Tamamlama işləkləri pəntuslarla. Bu ikinci yataq otağıdır. Göstəririk. 2-ci mərtəbədə ikinci sanitar qovşaqdır. Gəlin görək. 3-cü yataq otağıdır. bu pəncərlərimiz açıqdır. Qabağında maneə yoxdur. Evimiz tam təmizdir. Yerləşə bilməsinizdə mərkəzi magistraldan 25 metr çox yaxın bir məsafədə yerləşir. Körpünün altından 250 metr yuxarı Heydər Əliyev plakatının yanına oradan da evimizə 25 metr heç yoxdur deyək ki məsafədə yerləşir. Düşürəm sizi həyətinlə tanış edəyəm. Bu həyətimizdir. Evimiz yeddi daş şürsülüdür. Göstərirəm. Həytimizə maşın girir. Baxın bu da evimizin kürsülüdür. Evimiz tam təmirlidir. Göstərəm evimizi də m2 130 kvadratdan inşa olunub. Maşın giren həyəti də var, geniş həyəti də var. Maşın da gedir, oturmağı da yeri var. Kanalımıza baxdıbımıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.